Dövlət Gömrük Komitəsinin rəhbərliyi xanımları, gömrükçü xanımları təbrik etmək üçün bir video hazırlayıb və bu sosial şəbəkələrdə yayılıb. Mən baxdım, yəqin siz də baxanda eynən mənim kimi düşünəcəksiniz. Video çox ürək ağrıdıcıdır. Niyə? Deməli, daxili təhlükəsizlik əməkdaşı daxil olur içəri və başlayır, elan edir ki, xahiş edirəm, adlarını çəkəcəyim şəxslər ayağa qalsın. Bu adamlar da xanımlardır. Xanımlar ayağa qaldırırlar və başlayırlar ki, daxili təhlükəsizliyin apardığı araşdırma nəticəsində etik qaydaların pozulması filan daha acınacaqlı fəaliyyətlə bağlı danışır və deyir ki, yox, belə deyil, buyur 8 martdır, biz sizi təbrik edirik. Siz qadınların həmən anda üzündə olan ifadələrinə, yaşadığı stresə baxsaz, anlayarsınız ki, artıq onlara heç bir hədiyyə lazım deyil. Bir gül, bəlkə pul mükafatı, bəlkə bilmirəm, ola bilər, parfüm də vermişsiniz. Amma stres yaşadıb adama hədiyyə verməzlər. Yəni, bu düzgün deyil. Siz əgər öz əməkdaşlarınıza, xanım əməkdaşlarınıza stres yaşadıb hədiyyə verirsinizsə, bəs yaxşı, bu gömrükdə sərhədli keçən vətəndaşlara necə rəftar edirsiniz? Onlara da stres yaşadıb, sonra zarafat eləmiş olursunuz. Yəni, bu nə qədər doğrudur? Mən xahiş edirəm, videoya baxın və fikirlərinizi bildirin. Məncə, bugünə qədər Dövlət Gömrük Komitəsində hələ belə acınacaqlı təbrik olmamışdır. Və orada çalışan, o videoda görünən xanımların üzlərinə baxanda onların nə keçirdiyini siz hiss edəcəksiniz. Onlar böyük bir stres yaşadılar. Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Daxili Təhlükəsizlik İdarəsində aparılmış xidməti araşdırmanın nəticəsinin elan olunması məqsədi ilə ad çəkilən əməkdaşların ayağa qalxmasını xahiş edirəm. Etik Davranış Kodeksinin prinsip və normaları ilə təsbit edilmiş xidməti davranış prinsiplərinə əməl etməmələri, intizamsızlıqları, bununla da gömrük orqanlarında xidmətlə bir araya sığmayan və gömrük orqanı əməkdaşı adına xələl gətirə biləcək hərəkətlərə yol vermələri ilə bağlı. Deyil, 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Əziz xanımlar, bayramınız mübarək.